NATO-nun generalı açıqlama verərək bildirib ki, Rusiya ilə müharibə dünya üçün fəlakətə çevriləcək. NATO generalı Manfred Hoffman Der Tagesspiegel nəşrinə verdiyi müsahibədə bəyan edib ki, Rusiya ilə müharibə Avropa üçün və dünyanın qalan hissəsi üçün fəlakət olacaq. Onun fikrincə, qərb ölkələrində həddindən artıq tez-tez Moskvanın təkliflərinə məhəl qoymurlar. Amma yaxşı olar ki, qərb Rusiyanı öz həmkarına çevirmiş olsun. Bundeswehrin general-leytinantı və Rusiya xüsusi xidmətlərinin prioritet hədəfi Manfred Hoffman bildirib ki, Rusiyanın Baltikyanıya soxulacağı təqdirdə ilk saatlar 35 min NATO əsgərinə məhz o komandanlıq etməli olacaq deyə Der Tagesspiegel Alman qəzeti yazır. Bloka daxil olan dövlətlərin başçıları gələcək fəaliyyət barədə razılığa gələnə qədər NATO-nun Şetsinədəki çoxmillətli Alman Şərq Korpusunun komandanı təcavüzə necə reaksiya verməsi məsələsini həll etməli olacaq deyə məqalə müəllifi Hennes Heine dəqiqləşdirir. Burada açar amil surətdir deyə müsahibədə Manfred Hoffman bəyan edib. Məqalə müəllifi xatırladır ki, 2014-cü ilə qədər Şimali Atlantika Alyansı Korpusunun Şetsinədəki bölmələrinin tam döyüş hazırlıq vəziyyətinə gətirilməsi və silahlı münaqişədə iştirak etməsi üçün 180 gün tələb olunurdu. İndi isə bunun üçün 30 gün bəs edər deyə Alman jurnalist qeyd edir. Öz növbəsində NATO generalı Rusiyanı qorxudacağına inanır, amma etiraf edir ki, belə taktika o zaman köməyə gələr ki, təlimlər zamanı məşq edilmiş ssenariləri istənilən vaxt reallaşdırmaq mümkün olsun. Müharibə həm Avropa üçün, həm də dünyanın qalan hissəsi üçün fəlakət olacaq. Qərb ölkələrində tez-tez Rusiyanın təklifinə məhəl qoyulmur, amma yaxşı olardı ki, Qərb Rusiyanı özünə həmkar etmiş olsun, deyə Manfred Hoffman xəbərdarlıq edir.